Əziz Kanal 13 izləyiciləri, xatırlayırsınızsa, Qarabağdakı döyüşlərdə Azərbaycanın qələbəsi, işğal altında olan torpaqların azad edilməsi və ermənilərin ağır məğlubiyyətə uğramasından sonra Xankəndi və onun ətrafında yaşayan ermənilərin əmlaklarını kütləvi satışa çıxardıqları haqqında məlumatı sizinlə paylaşmışdıq. Qeyd etmişdik ki, müxtəlif erməni ev elanı saytlarında yerləşdirilən evlər təcili satıldığı üçün bazar qiymətindən aşağıdır. Bundan başqa diqqəti çəkən məqamlardan biri isə o idi ki, evlərin böyük əksəriyyəti bütün əşyaları ilə birlikdə satışa qoyulub. 10 noyabr 2020-ci ildə imzalanan 3 tərəfli bəyanata əsasən Dağlıq Qarabağ bölgəsinə yerləşdirilən Rusiya sürməlamlarını özlərinin xilaskarı adlandıran ermənilər həyatlarını əvvəlki axarında davam etdirdiklərini söyləməsinə baxmayaraq tam tərsini edirlər. Buna sübut ermənilərin öz əmlaklarını ucuz qiymətə satışa çıxarması hallarının artmasıdır. Demək olar ki, hər dəqiqə saytda ev satışı ilə bağlı yeni elanlar verilir. Əksər mənzillər çox yaxşı halda, hətta avro təmirlidir. Xankəndində satışa çıxarılan evlərin əksəriyyəti yeni mebel və müasir məişət avadınlıqları ilə birgə alıcılara təqdim edilir. Azərbaycanın işğaldan azad olunmuş ərazilərində məskunlaşan ermənilər tarixi torpaqlarımızı tərk edərkən, əmlaklarını satmağa vaxtları olmadığından yandırmağa üstünlük vermişdilər. Bunun başqa bir səbəbi də vardı, çünki yandırılan evlər ermənilərin deyil, dədə-baba yurdlarından didərgin düşən azərbaycanlıların şəxsi mülkləri idi. Xankəndində isə bunun tərsi olaraq əmlaklarını yandırmaq yerinə dəyər dəyməzə də olsa satıb Azərbaycanın əzəli torpağı olan Xankəndindən getməyə qərar veriblər. Onu da bildirək ki, müharibəyə qədər Xankəndində yaşayan ermənilərin sayı 50-55 min nəfər təşkil edirdi. Hazırda Xankəndidə yaşayan ermənilər bilirlər ki, Azərbaycana və azərbaycanlılara qarşı düşmən olanların, kin-nifrit bəsləyənlərin bu torpaqlarda gələcəyi yoxdur. Görünən odur ki, bunu çox yaxşı başa düşən ermənilər bundan sonra Xankəndidə yaşaya bilməyəcəklərini dərk edərək evlərini satmaqla məşğuldular. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.